Ermənistan silahlı qüvvələrinin bölmələri cəbhənin müxtəlif istiqamətlərində irçaplı pulemyotlardan və snayper tüfənglərindən də istifadə etməklə sutka ərzində atəşkəs rejimini 51 dəfə pozub. Bu barədə BİQAZ-a Müdafiə Nazirliyindən məlumat verilir. Ermənistan Respublikası Berd rayonunun Mosesqiq və Çınari kəndlərində yerləşən mövqeylərdən Tovuz rayonunun Ağdam, Koxanəbi və Əsrik Cırdaxan kəndlərində Çəmbələş rayonu ərazisindəki atsız yüksəkliklərdən yerləşən mövqeylərdən Gədəbəy rayonunun Qaravəllər kəndində və atsız yüksəkliklərdə yerləşən mövqeylərimiz atəşə tutulub. Tərtər rayonunun işğal altında olan Çiləburt, Ağdam rayonunun Tağbəyli, Yusifcanlı, Füzuli rayonunun Qaraxanbəyli, Aşağı Seyid Əhmədli, Qorqan, Kürdlər, Haradis kəndləri yaxınlığında həmçinin Tərtər və Ağdam rayonları ərazisindəki atsız yüksəkliklərdə yerləşən mövqeylərdən də ordumuzun mövqeyləri atəşə tutulub.